Ağstafa rayon polis şöbəsinin əməkdaşları gecə saatlarında gizli şəkildə fəaliyyət göstərən kafe aşkarlayıb. Obyekti icarə əsasında işlədən Famil Yolçuyev və müştərilər Nuranə Abduyeva, Etibar Atıkişiyev, İlkin Yolcuzadə, Xanbaba Dünyamov və Şərafət Məmmədova saxlanılaraq rayon polis şöbəsinə gətiriliblər. Geçmiş, əlbəttə geçmiş. Özüm müştərilərdən 2-3 dəfə xahiş elədim ki, yəni gecdi, bağlayıb getmək lazımdır. Yəni evimiz var, işimiz var, getmək lazımdır. Səhər 1-5 dəqiqə oturağım, belə uzandı vaxt. Mən bir səhv eləmişik, qarantina yeni qurmuşum. Özüm obyekt işlədirəm, obyekti bağlayıb gəlmişdik. Səhv eləmişik. Bir də təkrarlanmaz. Onların barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək baxılması üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə Nuranə Abduyeva 300 manat miqdarında cərim edilib, Etibar Atakişiyev 15, Famil Yolçuyev 20, İlkin Yolçuzadə 7, Xanbaba Dünyamov 15, Şərafət Məmmədova isə 5 sutka müddətinə inzibati qaydada həbs edilib.